Salam dəyərli izləyicilər. Burada sualda soruşur ki, AXC-nin hökumət kabinetlərinə aid olanları müəyyən edin. İkinci hökumət kabineti, məlum məsələdə ikinci hökumət kabineti 17 iyun, 7 dekabr tarixində, üçüncü hökumət kabineti 26 deməli dekabr və 30 mart tarixində 1919-cu ilin mart ayına qədər, 4-cü hökumət kabineti isə aprel və 1919-cu ilin aprel və 1920-ci ilin deməli, daha doğrusu aprel 1919-cu ilin dekabr ayına qədər davam etmişdir. İndi burada uyğun olanları seçmək lazımdır. Burada məlum məsələdir ki, deməli, AXC müstəqilliyi ilk dəfə olaraq xarici dövlətlər tərəfindən tanındı. Bu, Batum müqaviləsində məsələn də Osmanlı tanıyıb, amma bu birinci hökumət kabinetinə aiddir. A heç birinə getməz. Deməli, B variantı. Parlamentin yaradılması haqqında qanun 20 noyabr tarixinə aiddir. 20 noyabr 1918-ci ildə. Burada, deməli, 20 noyabr 1918-ci il ikinci hökumət kabinetinə aiddir. Deməli, 1-ə getməlidir B variantı. 1-ə gedəcək B. Yəni, bir də AB olan variantlar da var, amma yanlışdır. 1-ə B olan A və Y variantında göstərilib. Digər hissəsi isə Hazinskinin rəhbərliyi altında bu hökumət kabineti yaradılmaq 5-ci hökumət kabinetindən sonrakıdır ki, hansı ki yaradılması nəzərdə tutulur, amma hökumət yaradıla bilmədi. Ona görə C heç birinə aid deyil. Qarabağ general qubernatorluğu yaradıldı. 1919-cu ilin yanvar ayında, yanvar ayına düşdüyünə görə, deməli burada olur, deməli 4-cü hökumət, daha doğrusu 3-cü hökumət kabinetinə aiddir. Deməli, bu D 3-cü hökumət kabinetinə aiddir. Deməli, 1-də B, 2-də D, 3-də Wilsonun başçılığı ilə Azərbaycan nümayəndə heyəti göndərilib. 1918 Wilson ilə Azərbaycan nümayəndə heyəti görüşdü Parisdə. 1919-cu ilin deməli 4 aydan sonra idi. Deməli, hansı ki may ayında deməli orada görüşə bildilər. Deməli, bu da 4-cü hökumət kabinetinə aiddir. Deməli, 1-də B olmalıdır, 2-də D variantı olmalıdır, 3-də isə Y variantı. Doğru cavabımız A variantı. Deməli, A-nı doğru hesab etmək olar.